Ermənistanda Nikol Paşinyanın partiyasının böyük fərqlə seçkilərdə qalib gəlməsindən sonra Qarabağın dağlıq hissəsinin Rusiya sülhməramlı qüvvələrinin nəzarəti altında olan hissəsində birdən-birə vəziyyətin dəyişdiyini görürük. Dünən ermənilər Xan kəndinin mərkəzinə toplaşaraq özünün hələ də Hansa Respublikasının prezidenti adlandıran Arayik Artunyanın istifasını tələb ediblər. Bu etiraz mitingi Arayik Artunyanın iyunun 19-unda akşam Yerevanda Nikol Paşinyanın seçici qərargahında görünməsinin və ertəsi gün onun Paşinyanı qələbə münasibəti ilə hamıdan əvvəl təbrik etməsinin ardınca keçirilib. Arayik səs vermə ərəfəsində Paşinyanın partiyasının seçici qərargahında görünməsini şəxsi işləri ilə əsaslandırıb. Paşinyan isə seçkilərin ilkin nəticələrinin məlum olandan sonra partiyasının seçki qərargahında tərəfdarları qarşısında çıxış edərkən Arayik Artunyana xüsusi təşəkkür edib. Maraqlıdır ki, bütün bunlardan sonra ermənilər Xan kəndinin mərkəzinə toplaşaraq Arayikin istifasını tələb ediblər. Rəsmi olaraq Azərbaycan ərazilərində baş verən bu hadisələrlə bağlı təhlükəsizlik üzrə ekspert Ərastun Oruclu kanalımızın suallarını cavablandırdı. Ekspert bu hadisələrin birbaşa Ermənistanda baş tutan seçkilərin nəticələrinə yönəlik olduğunu bildirdi. Rusiya sülhməramlıları adlanan Rus qoşunlarının yeridilməsindən sonra orada müəyyən administrativ və yəni inzibati dəyişikliklər də başlamışdı. Yəni Rusiya sülhməramlıları faktiki olaraq orada paralel olaraq bir dövlət idarəçilik strukturları yaratmağa başlamışdılar və o cümlədən də özlərinə daha sadiq sayılan Vitali Balasanyanı, həmin o hərbi cinayətkar Vitali Balasanyanı gətirib qondarma təhlükəsizlik şurasının katibi təyin eləmişdilər. Məlum məsələdir bunun səbəbi nədir? Məsələ burasındadır ki, Arayik Artunyan, həmin o qondarma prezident deyilən Arayik Artunyan Nikol Paşinyana daha layal adamdır və onun baş nazir olduğu dövrdə təyin olunub və yaxud ermənilərin iddiasına istinadən desək, dırnaq arasında seçilib. Münaqişə də bu iki tərəf arasındadır. Yəni, Robert Kasaryana daha yaxın olan Vitali Balasanyan və təbii ki, Rusiya tərəfindən, o cümlədən də Rusiyanın, Azərbaycanın Qarabağ bölgəsinin dağlıq ərazisində yerləşdirilmiş Rusiya silahlı qüvvələrinin dəstəklədiyi Vitali Balasanyan, onun tərəfdarları bugün Arayik Artunyana qarşı qiyam qaldırır və əslində bu Arayik Artunyana qarşı deyil, biz oradakı mitingdə iştirak edənlərin ifadələrini də dinlədik. Onlar deyir ki, Arayik Artunyanın əsl günahı satqın, xəyanətkar Nikol Paşinyanı təbrik etməsidir. O bir növ sanki onların iddiasına görə Qarabağ xalqı adından təbrik edibdir və bu da yol verilməzdir, çünki o satqındır və s. Bu kimi iddialar. Amma bunun arxasında artıq Ermənistanın daxilinə də keçə biləcək bir erməni daxili münaqişə əlamətləri görünür. Belə bir problemin yaranması və belə bir mübarizənin getməsi təbii ki, bugünkü mitingə çağırış və Arayik Artunyanın da ona müqavimət göstərməsi tamamilə normal prosesdir. Çünki ilk növbədə hakimiyyət uğrunda mübarizə gedir. Dediyim kimi, Arayik Artunyan elə onun təbrikindən də görünür ki, o Nikol Paşinyana daha yaxın və daha layal figürdür. Həmin o Dağlıq Qarabağ separatçı icmasında. Ərastun Oruclu təsadüfi olmayan bu hadisələrin Azərbaycan üçün müsbət və mənfi tərəflərinin olduğunu bildirdi. Amma münaqişənin Qarabağdan başlaması da təsadüfi deyil. Məsələ burasındadır ki, Nikol Paşinyan ilk növbədə Ermənistan silahlı qüvvələrindən Rusiyanın ciddi təsiri altında olan önəmli figurları, o cümlədən keçmiş baş qərargah rəisini kənarlaşdırdı və Rusiya, Ermənistan daxilində də Rusiya layal əhali kəsiminin zəif olması, onun gücünün yetərincə olmaması Rusiyanı başqa bir ssenariyə sövq edir. Münaqişəni Azərbaycanın Qarabağ bölgəsinin dağlıq ərazilərindən başlamaq, yəni erməni əhalinin kompakt yaşamaqda davam etdiyi həmin ərazilərdən və ondan sonra bu münaqişəni tədricən Ermənistanın daxilinə keçirmək. Bunun mənfi və müsbət tərəfləri var Azərbaycan üçün. Mənfi tərəf, müsbət tərəf ondan ibarətdir ki, nə qədər ki Ermənistan siyasəti, ermənilər, erməni siyasətçiləri öz daxilində münaqişələri aradan qaldıra bilməyəcəklər, konflikt bunların öz daxilində gedəcək. Əlbəttə ki, bu Azərbaycana imkan verir ki, öz ərazi bütövlüyünü
tam bərpa edilsin. Təbii ki, bu asan proses deyil. Nəzərə alsaq ki, orada de facto işğalçı Rus qüvvələri yerləşdirilib. Bu heç asan proses deyil. Amma ən azı erməni əhalinin parçalanması son nəticədə Azərbaycanın marağına xidmət edir. Digər tərəfdən isə bunun bir mənfi tərəfi də var. Mənfi tərəf ondan ibarətdir ki, görünən proseslərdə həm də Rusiyanın Qarabağı təkcə Azərbaycanın deyil, Ermənistanın, yəni rəsmi İrəvanın nəzarətindən çıxarmaq cəhdləri də nəzərə çarpır ki, bu da mənim fikrimcə indikindən daha təhlükəli tendensiyadır. Mən əvvəl də bu barədə xəbərdarlıq eləmişəm. Rus dilinin orada ikinci dövlət dili kimi elan olunması, ondan sonra rəsmi dil kimi elan olunması, ondan sonra bunun ardınca istisna deyil ki, orada yaşayan ermənilər könüllü şəkildə, mən Qarabağı nəzərdə tuturam, Rusiya pasportları, Rusiya vətəndaşlığı ala bilərlər və bundan sonra Rusiya öz sülh məramlılarına təbii ki, güclə, zorla bir daimi baza statusu verə bilər. Bu təbii ki, Azərbaycana qarşı təcavüz siyasət olacaq, açıq təcavüz. Amma adını qoya bilər ki, biz, məsəl üçün, oradakı Rusiya vətəndaşlarının təhlükəsizliyini təmin edirik. Bilirik ki, Kırımda Rusiya buna oxşar bir senari tətbiq elədi. Analoji senari bir qədər fərqli Cənubi Osetiyada tətbiq olundu. Ona görə biz bu məsələdə son dərəcə ehtiyatlı olmalıyıq və nəzərə almalıyıq ki, hal-hazırki situasiyada bizim üçün real təhdid nə Ermənistan deyil, nə Qarabağdakı həmin o münaqişəyə cəlb olunmuş erməni izması deyil, Rusiyadır.